Bir çox insanlar profilaktika və ya müalicə məqsədilə gündəlik olaraq ağız yaxalayıcılarından istifadə edirlər. Hətta bu prosesin dişlərə hər hansı bir faydası olduğunu da düşünürlər. Lakin həkimlər xəbərdarlıq edirlər. Ağız yaxalayıcılarından gündəlik istifadə ağızda bir çox xəstəliklərin yaranmasına səbəb ola bilər. Belə ki, yaxalayıcının tərkibindəki antibakterial elementlər, xüsusən də azot oksidin ifrazına cavabdeh olan mikrobiomu məhv edir. Məhz bu element maddələr mübadiləsində və şəkərin qandakı miqdarının tənzimlənməsində iştirak edir. Mütəxəssislər bildirirlər ki, ağız boşluğunun gigiyenası üçün yaxalayıcılardan maksimum həftədə bir dəfə istifadə etmək lazımdır. Ümumiyyətlə, ağız yaxalayıcısından mən həftədə bir dəfədən çox istifadə etməyi məsləhət görmürəm. Nəyə görə? Ağız yaxalayıcıları antibakterial olur və bizim ağız boşluğunda, loru dildə desək, pis bakteriyalardan səvayı, düzgün, yaxşı bakteriyalar da var. Və bu ağız yaxalayıcılar o bakteriyaların hansının pis, hansının yaxşı olduğunu bilmir. Ona görə mütəmadi ağız yaxalayıcıdan istifadə olunanda ağız boşluğu disbakteriyosu yaranır. Ağız boşluğu disbakteriyosu da təzədən kariyesə səbəb ola bilər, təzədən damaq problemlərinə səbəb ola bilər. Ona görə ən düzgünü dişin düzgün mexaniki fırçalanmağıdır və ağız yaxalayıcısından həftədə bir dəfədən çox istifadə edilməməlidir. Qədim dövrlərdən bəri dişin möhkəmliyi, beyazlığı insanın sağlamlığının simvolu kimi qiymətləndirilir. Amma bəzən dişlərdə çürmə prosesi gedir. Buna səbəb isə bir çox amil ola bilər. Stomatoloq Aynur Xəlilovanın sözlərinə görə dişlərin çürməsinin səbəbi keyfiyyətsiz məcunlardan istifadə və ya doğru fırçalamama, hətta genetik faktor da ola bilər. Səbəb tək karies deyil. Genetik olaraq diş minasında bəzi patologiyalar ola bilər ki, dişin emalının zəifləməyinə gətirib çıxardır. Bu hansı elementlərin çatışmazlığı ola bilər və ya hansı elementlərin daha çox ətraf mühitdən qəbulu ola bilər. Bu ftorun çox qəbuludur. Misal üçün biz bilirik ki, ftor normasında diş pastalarında olanda dişi qoruyur. Lakin onun artıqlığı belə dişlərdə problem yarada bilir və dişlərin oxalanmağına gətirib çıxarda bilir. Genetik olaraq isə bəzi patologiyalar var ki, diş minası belə olmaya bilər və diş minası olmayan dişlər daha tez xarab olur. Ona görə mütəmadi olaraq stomatoloq yanında müayinədən keçib bunların hamısını önləmək lazımdır. Qeyd edək ki, gün ərzində tez-tez çay, qəhvə içmək, çərəz yemək ağızda bakteriyaların aktivləşməsinə, onların dişlər üzərində toplanmasına və çürüməsinə səbəb olur. Dişlərinizi qorumaq üçün gündə 2 dəfə yeməkdən sonra ən azı 2 dəqiqə dişləri fırçalamaq lazımdır. Nəzərə çatdıraq ki, kalsiumla zəngin olan süd məhsulları, meyvə tərəvəz dişləri çürməkdən qoruyur, dişləri və damağı möhkəmləndirir. Ümumiyyətlə, mirvari kimi dişlərə sahib olmaq istəyirsinizsə, dişlərinizə zamanında vaxt ayırmağa çalışın. Fərid Yusifov, Sənan Əliyev, STV Xəbər.